Salam hörmətli izləyicilərimiz, biz Masazır qəsəbəsindəyik. Masazır qəsəbəsində belə bir gözəl üç otaqlı evimiz çıxıb satışa. 10 daş yerdən kürsülüdür. Adam girəcək qədər böyük podvalı var. Burada gül əkməyi, ağac əkməyi yer saxlanılıb. Evin yanına keçməyə rahatlıqla yer var. Pilləkənlər ağlay daşlarla yığılıb. Bu evlərin başqa evlərdən fərqi ondadır ki, Duz gölü panoraması var. İsə sizi evlə yaxından tanış edim. Biz dəhlizdəyik. Dəhlizdən ilk öncə keçək bizim qonaq otağına. Belə bir qəşəng qonaq otağımız var. Pəncərələr işıqlıdır. Kombi xətlər çəkilib hazırdır. Həyətə baxır. Cüt daşla tikilib. Burada bir yataq otağı yerləşir. Pəncərənin qabağı açıqlıqdır. Marşrutdan, avtovazal metrosundan gələn marşrutdan 15-20 metr məsafədə yerləşir. Bu üçüncü otaq, yataq otağımız. Bu evin sanitar qovşağıdır. Burada isə evin geniş mətbəxi var. Çox zövqlə təmin olunub. Hörmətli izləyicilərimiz, bu evin ilkin qiyməti endirilmişdir. İlkin qiyməti 45.500 AZN deyilir. Tam kupçası var. Birbaşa asan xidmətə gedib, alqı-satqı eləyib, alıcının adına keçiriləcək ev. Allah alana da, satana da xeyir versin inşallah. Evlə sizi yaxından tanış etdim. Kanalımıza abunə olun, digər videolarımızı izləmək üçün hələlik bu qədər. İnşallah görüşərək.